Modellərin çılğınlıq arzuları, bitib tükənməyən istəkləri və hər zaman həmkarlarından bir addım öndə olmaq iddiası hər halda qınanılacaq bir şey deyil. Model Nərgiz Abdullayevanın da iddialı fikirlərini, fantastik qanarar arzularını zamanın nəbzi kimi qəbul edə bilərik. Bizdə millət niyə xalqımız bizi dəstəkləmir, elə pis deyirlər, mən bunu başa düşmürəm. Hollywood ulduzları, məsələn, deyəlim ki, Azərbaycan gələndə özlərini öldürürlər. Axı, niyə bizim modellərimiz, yəni onlardan nəyə əsiklikdir? Modeli arzusunun birdən-birə ortaya çıxmadığını deyən Nərgiz Abdullayeva hər zaman ailəsinin ona bu sahədə dəstək olduğunu etiraf elədi. Modeli mənim üçün sonradan yaranan bir hobi olmayıb, uşaqlıqdan həmişə istəyim olub, arzum olub. Xəyalım olub, şükür Allah'a çatmışam. Çalışdığım qədər layiqli adlar almışam, sertifikatlar almışam. Ailəm də çox dəstəkçidirlər mənə. Sosial şəbəkələrdə onu topa tüfəngə qoyub. Qınaq obyektinə çevirənlərə isə modelin cavabı bu oldu. Mənim şəkillərimdə artıq kommentar yerini, şəh yerini bağlayıram insanların əlindən. Yazırlar ki, soyunmaqla model olunmur. Əslində, bu ümumiyyətlə səhv fikirdir. Elə bir şey yoxdur, soyunmaqla model olmur deyəndə ki, əgər sən modelsənsə, hər tip çəkilişdə növdə, yəni sən çəkilə bilərsən. Bizim insanlar, cəmiyyətimiz bəziləri niyə bunu belə deyirlər? Yəni, hansısa bir nüda çəkli şeyləri və yaxud da bikini altdan kommentarda başlayırlar şəhərlərdə yazmağa ki, soyunmaqla reyting qazanmaq istəyirsən və yaxud da hər nə. Bu, əgər təklif mənə gəlibsə, mən niyə axı bu mənim işimdir? Geniş müsahibəni bu bazar saat 13-də şov məkan verilişində izləyə bilərsiniz.